İmam Sadiq 83. Hicri Qəmər ilinin Rəbiüləvvəl ayının 17-si Mədinə şəhərində dünyaya göz açmış və 148-ci Hicri ilində 65 yaşındaykən Mənsur Dəvaniqinin xilafəti dövründə şəhadətə yetmişdi. Müqəddəs məzarı Bəqi qəbristanlığında atası İmam Baqiri məzarının kənarındadır. O, Həzrətin anası Qasim İbn Məhəmməd İbn Əbu Bəkrin qızı Fərvədir. İmam Baqir Mədinədə yaşasa da, oğlu İmam Sadiq şeylərin çoxu İraqda olduğundan və ya başqa səbəblərə görə bir müddət İraqda yaşamışdı. O, Həzrətin dövründə hökumət Əməvilərin əlindən çıxıb Abbasilərin əlinə keçdi. İmam Sadiqin müasiri olmuş xəlifələr İmam Sadiq Hicrətin 114-cü ilində Əməvilərin hakimiyyəti dövründə imamətə çatmış, Hicrətin 132-ci ilində Əməvilər hakimiyyətinə son qoyulmuş və Abbasilər sülaləsi hakimiyyəti ələ keçirmişdi. O, Həzrət aşağıda adı çəkilən Əməvi xəlifələrinin müasiri olmuşdu. Hişam ibn Əbdülməlik, Vəlid ibn Yezid ibn Əbdülməlik, Yezid ibn Vəlid ibn Əbdülməlik, İbrahim ibn Vəlid ibn Əbdülməlik, Mərvan ibn Məhəmməd. Abbasilərindən isə iki xəlifənin müasiri olmuşdu. Abdullah ibn Məhəmməd Səffah və Mənsur Dəvaniqi. İmam Sadiqin əxlaqi və elmi şəxsiyyəti şeytiqadına əsasən o, Həzrət Allah tərəfindən imamət məqamına təyin edilmişdi. Əbu Hənifə, Malik ibn Ənəs və bir qrup digər böyük ravilər İmam Sadiqi öz ustad və müəllimlərindən biri olaraq qəbul etmiş və tanıtdırmışlar. Malik ibn Ənəs İmam Sadiqin hüzurunda uzun müddət şagirdi gedən və dərs oxuyanlardan biri kimi o, Həzrətin şəxsiyyəti haqqında belə söylüyor. Bir müddət idi ki, Cəfər Sadiqin hüzuruna gedirdim. O, Həzrət zarafatçıl idi və dodaqlarında daim təbəssüm görünürdü. Onun hüzurunda Rəsulullahın adı çəkildikdə rəngi dəyişərdi. O, Həzrətin evinə gedib gəldiyi müddətdə onu həmişə namaz qılan, oruç tutan və Quran oxumaqla məşğul olan halda görürdü. O, bütün vücudu ilə Allah qorxusunu hiss edən təqvalı və zahid alimlərdən idi. Tarixi mənbələrdə İmam Sadiqin hüzurunda elm öyrənən və hədis dinləyən kəslərin sayı 4000 nəfər qeyd edilmişdi. Əbu Hənifə İmam Sadiq haqda belə deyirdi: "Mən fəqihlikdə Cəfər ibn Məhəmməddən daha üstün bir şəxs görmədim. Şübhəsiz o, İslam ümmətində hər kəsdən daha çox biliyə malikdir." Məşhur tarixçilərdən olan İbn Xülləkan o, Həzrət haqda belə yazır: "O, İmamiyyə şeylərinin 12 imamından biri, Rəsulullahın Əhl-i Beytinin böyüklərindəndir və doğru danışan olduğu üçün Sadiq ləqəbi ilə məşhurdur." İmam Sadiqdən yalnız fiqhlə əlaqədar hədislər deyil, təfsir, kəlam və əxlaq elmi haqqında da qiymətli hədislər əlimizə gəlib çatmışdı.